Bu gördüyünüz döşəmələr epoksit döşəmələrə bənzəsə də, ondan da daha keyfiyyətli, ondan da daha uzun ömürlü olan terroza döşəmələrdir əzizləyicilər. İlk öncə hər birini salamlayıram. Bugünkü mövzumuz terroza döşəmələr haqqında olacaq. İlk öncə qeyd edim ki, terroza döşəmələr mərmər, qranit və rəngli şüşələrin betonla qarışımı nəticəsində düzəldilir əzizləyicilər. Sizlər tərəfindən çox saylı istəklər gəlmişdi ki, bu döşəmələr haqqında məlumat verin və mən də çəkib paylaşmaq istədim. Daha doğrusu video mənə məxsus deyil. Ölkəmizdə yetərincə şirkətlər var. Sadəcə bu işlə məşğul deyiləm deyə tam adlarını çəkə bilməyəcəm. Siz yorumda özünüz maraqlanın, ətraflı məlumat alarsınız. Burada isə başqa bir terraza döşəmədir ki, hansı ki onun dekorativi baxın bu qaydada işlənilir və bu nəticə əldə olunur. Və videonun davamında başqa bir terraza döşəmə işlənmə prosesi görəcəksiniz əzizləyicilər. Və xüsusi olaraq qeyd etmək istəyirəm ki, bildiyiniz kimi səhifəmdə öz işlərimdən əlavə təmir, tikinti və dizayndan son yeniliklər və təmir, tikinti son ideyaları, yəni daha doğrusu ideya videolarını paylaşmağı sevən bir ustayam əzizləyicilər. Və sizlər də məni tag etmişdiniz terraza döşəmələrin altına. Çox saylı istəklər var idi ki, Sənan usta bu barədə bir video çəkin. Və mən də çəkdim, çəkmək qərarına gəldim və sizin fikirlərinizi öyrənmək istəyirəm və ən sonunda videonun sonunda tam fərqli bir terraza döşəmə olacaq. Şanslı orada gül dekoru olub. Və videonun sonuna qədər izlədiksə izləyicilər, buyurun sizin fikirləriniz. Sizcə kafel mütləq yoxsa terraza döşəmələr? Siz hansına üstünlük verərdiniz? Fikirlərinizi yorumda qeyd edərək bizə dəstək ola bilərsiniz və hər kəsdən takib gözləyirəm. Sağ olun, minnətdaram.